Herkese salam. İlk sesi videomla sizin karşınızdayım. Biraz çok heyecanlı olsam da bu güzel ab-havanı size çatdırmaq istəyirəm. Artıq evimizdə Novruz hazırlıqları başlayıb. Biz də bugün mama ilə mətbəxə gedib qoğal bişiririk. Gəlin bu dadlı prosesi birlikdə izləyək. Gələk qoğalın ən əsas hissəsi içliyə. Biz burada 1 kilo un və 300 qram kərə yağından istifadə elədik. Unu azca qovururuq ki, o möhtəşəm qoxusu çıxsın. Üstünə biraz sarı kök, bolca raziyana və cirə əlavə edirik. Dəqiq ölçüləri isə aşağıda. Açıqlama hissəsində sizin üçün qeyd edəcəm. İndi keçək əsas məsələyə xəmirə. İlk olaraq quru mayanı ilıq su ilə qarışdırıb aktivləşməyini gözləyirik. 2 kiloqram una 2-3 çay qaşığı duz əlavə edirik. Aktivləşən mayanı, xamanı, sarı kökü və 500 ml südü qatıb qarışdırmağa başlayırıq. Sonra isə 1 yumurta tam və 2 yumurta sarısı əlavə edib yenidən yoğururuq. Ayda, burasını kəsərsən. Xəmiri 20 dəqiqə gözlədəndən sonra başlayırıq bərabər şəkildə bölüb kündə halına gətirməyə. Kündələri təxmini 10 dəqiqə gözlədəndən sonra götürüb bir-bir böyük şəkildə açırıq. Birinci qata nə yağ tökürük, nə də ki içlik. İkinci, üçüncü, dördüncü qatlara yağ və içlik tökürük. Beşinci qata isə sadəcə yağ vururuq. Yəni bizim qoğalımız 5 qatdan ibarət olacaq. Bu isə xırçıltılı olması üçün ideal qat sayı sayılır. Laylay qatları hazırlayandan sonra büküb bıçaq köməyi ilə bərabər hissələrə bölüb bir qaba yığırıq. Hazırladığımız qoğalların üzərinə yumurta sarısı çəkib biraz qara çörək otu səpirik. Sonra isə öncədən qızdırılmış 180 dərəcəli sobaya yola salırıq. Təxminən 25-30 dəqiqəyə bütün evi qoğalı möhtəşəm ət yayılacaq. Bura qədər izlədiyiniz üçün hər birinizə çox təşəkkür edirəm. Əgər videonu bəyəndinizsə, mənə dəstək olmaq üçün like atmağı və kanalıma abunə olmağı unutmayın. Sizin dəstəyiniz mənim üçün çox dəyərlidir. Fürsətdən istifadə edib hər birinizin qarşıdan gələn Novruz bayramını ürəkdən təbrik edirəm. Süfrəniz hər zaman ruzi bərəkətli, eviniz isə qoğal ətli olsun. Bayramınız mübarək.